Mənə elə gəlir ki, indiki halda bu hadisələrin iki istiqamətdə çox təhlükəli nəticələri ola bilər. Bir, bu qonşu region ölkələri üçün çox ciddi bir qaçqın ordusunun formalaşması, söhbət milyonlardan gedir. Bəli. Bu təhlükə yeri gəlmişkən bizi də gözləyirmi? Təhlükə həmişə var və biz bir daha dərk edirik ki, bax bu təhlükəsizlik maraqlarından və mənafesindən çıxış edərək Azərbaycan qonşuların sərhədini bağlaması nə qədər düzgün addım olub. Bax, fikir verirsiniz, məlum hadisələr fonunda quru sərhədlərin bağlı olması. Deməli, İran ərazicə böyükdür deyə əhalinin o şəhərlərdən tərk edən əhalinin böyük bir hissəsi nüvə obyektlərinin olmadığı digər ərazilərə yerləşirlər. Əhalinin az olduğu ərazilərə yerləşirlər. Bir qismi Türkiyəyə gedir, başqa ölkələrdə gediş var, bizlə sərhəd bağlıdır. Amma söhbət ondan gedir ki, miqyas genişləndikcə sərhəddən bağlı olması özü də bir müşkül məsələyə çevrilir. Çünki söhbət 100 minlərdən, milyonlardan gedərkən. Ona görə Azərbaycanın mövqeyi odur ki, müharibəyə tezliklə son qoyulsun. Bu birinci təhlükədir, qaçqın ordusu ilə bağlı. İkinci təhlükə odur ki, məsələn, bu şəhər atom elektrik stansiyası var, dinc məqsədlər üçün istifadə edilir. O bombalansa və yaxud da ki, Natanza və ən dəhşətlisi Fortda o nüvə obyektləri, söhbət oranı zənginləşdirilən ərazidə bombalansa, deməli, oradan radiasiya axını, söhbəti, şualama məsələsi ola bilər və Çernobılın fonunda insanlar çox gözəl bilər ki, bu nə demək? Bu nə deməkdir? Yəni, tamamilə onun məşhur ifadə vardır, qonşuda evin yanırsa, ev yanırsa, heç bir zaman digər qonşu rahat olmamalıdır ki, külək o yanğını qonşu evə gətirə bilər. Yəni, bizim qətiyyən bu proseslərə dəxilimiz yoxdur. Amma həmin o nüvə obyektləri vurulsa və şualama baş versə, bütün qonşu ölkələr üçün çox ciddi təhlükə mənbəyidir. Yəni, bunu da yaddan çıxarmaq olmaz.